Bir kitabın nəşrinin PR işləri əvvəldən başlamalıdır. Məsələn, beynəlxalq qaydalar var, 6 ay əvvəldən, 3 ay əvvəldən müxtəlif yanaşmalar var. Yəni, müəllifin kitabı çıxmamışdan əvvəl başlamalıdır. Belə bir kitab nəşr olunacaq mövzusu budur. Onu göndərirsən müxtəlif rəislərə, öz rəylərini verirlər kitabın geri çatımla bağlı və həmin rəyləri götürüb onu reklam eləmək olar ki, yəni, filan yazsın, belə bir rəy var. Hətta bu kitabın arxasında yazırlar, xaricdə çoxdur bayanlar. Kitabın içinə yazırlar, o rəyləri qoyurlar ki, yəni, filan kəs oxuyub bəyənib, sən də oxu. Və ən mühümü, yəni nəşriyyatın öz oxucularına müraciətidir ki, müəyyən bir kanalı var, xüsusən son dövrdə bu sosial media üzərindəndir. Yəni belə bir müəllifimiz var, belə bir kitabı var və götürüb bu kitabı oxuya bilərsiniz. Sizin oxuduğunuz falan kitab bənziyir, onun üzərindən də getmək olar ki, yəni bu kitab artıq oxucuların beynində bir oxuduğu kitablar var. O kitabı onunla bənzədirsən ki, bu kitabı oxuyan bu kitabı bəyənə bilər, onun üzərinə reklam qurursan. Və müxtəlif məsələlər, məsələn, son dövrə bizim elədiyimiz bir variantdan biri budur. Kitab çıxandan sonra biz onu müəyyən bir mütəxəssislərə göndərdik çıxandan sonra. Və onlar oxuyub öz rəylərini bildirdilər, paylaşdılar. Məncə bu da uğurlu variantlardan biridir. Ən mühümü imza mərasimləridir. Kitab sərgilərində müəllifdən imza mərasimidir. Ya kitab sərgisindən qeyri yerlərdə, kitab mağazalarında müxtəlif oxucu görüşləridir. Yəni bu uzun bir prosesdir. Xüsusən yəni müəllif tanınmırsa, yeni müəllifdirsə, onun üzərində nəşriyyat daha çox işləməyə məcburdur ki, o müəllif otursun oxucuların zehnində.